Elimizə baharın gəlişinin carçısı olan Novruz bayramı Abşeron rayonunda da böyük bayram ovqatı ilə qeyd edildi. Təbiət və insanlar onu sevinç və ümidlə qarşıladı. Novruzun gəlişinə ciddi hazırlaşan Abşeron rayonunun sakinləri də onu böyük ruh yüksəkliyi ilə qeyd etdilər. Abşeronun demək olar ki, hər bir yeri bayram libasına bürünmüşdü. Bayramın rəmzi və atributları ilə bəzədilmiş yolları çox yaraşıqlı görünürdü. Rayonun kənd və qəsəbələrindən minlərlə sakini bir araya gətirmiş, Novruzun qarşılanması mərasimi də elə Xırdalan şəhərində baş tutdu. At üstündə küçələrini dolaşan Bahar qız hamını bayrama dəvət edərək səmənini Abşeron rayon icra hakimiyyətinin başçısı Zakir Fərəcova təqdim etdi. Torpağımız hərəkətli olsun, bayramınız mübarək olsun. Rayon rəhbəri xalqımızın ən sevimli bayramının görüşünə toplaşmış, rayon sakinlərini təbrik edərək bayram tonqalını qaladı. Bayram tədbirinin təşkil olunduğu ərazinin hər yerində kiçik səhnəciklər qurulub. Bayramın aparıcıları, Novruzun əsas personajları Kösə və Keçəl qonaqları xalq sənətkarlarının əl işlərindən, gənc rəssamların əsərlərindən ibarət sərgilə tanış etdilər. Şənlik folklor nümunələrinin nümayişi ilə yadda qaldı. Abşeron rayon icra hakimiyyətinin başçısı Zakir Fərəcov bayramda sərgilənən əl işlərlə yaxından tanış olaraq bir-bir onlara tamaşa etdi. Qeyd edək ki, bayram tədbirində rəqqaslar milli musiqinin sədaları altında oynaq rəqsləri ifa edib, məktəblilər şeir oxuyub, gənc pəhləvanlar meydan mübarizəsinə çıxdılar. Milli geyimli qızlar məişət və toy hazırlıqları səhnəcikləri göstərib, şəli iştirakçılarını Novruz şinatına qonaq etdilər. Onlardan geri qalmayan kəndirbazlar da öz məharətlərini göstərdilər. Yumurta və xoruz döyüşdürmə oyunu isə bayram şənliyinə xüsusi ovqat qatdı. Sonra bayram konserti oldu. Qonaqları Şərq şinyatına, ətirli Azərbaycan çayına qonaq etdilər.
Qeyd edək ki, bolluğun, bərəkətin və xeyirxahlığın təcəssümü olan Novruz doğma Azərbaycanımızın hər yerində, xüsusən də Abşeron rayonunda möhtəşəm şəkildə qeyd edildi. İlahi Əkbərqızı, Nizami Rəslov, Kamil Quliyev, Dünya TV.